Ənisin təhlil qrupu Mirşahin hesabatı təqdim edir, axşamınız xeyir. Bir həftədir ki, cəbhədən ağır xəbərlər alırıq. Zabitimiz Elnur Cəfərov şəhid olub. Yaralılar var. Yaşayış məntəqələrimiz fasiləsiz atışı tutulur. Cəmaat gecələr işıqları söndürür ki, güllə tuş gəlməsin. Vəziyyət o həddə çatıb ki, Azərbaycan ordusu səmaya aviasiya qaldırmalı olub. Döyüşlər bu dəqiqə də davam edir. Biraz əvvəl xüsusi müxbirimizin materialını almışıq. Artıq bir həftədir ki, Tərtərin Qapanlı kəndi Ermənistan silahlı qüvvələrinin atəşinə məruz qalır. Qapanlı sakini Süleyman Əliyevin ailəsi də ötən gecə qarşı tərəfin hədəfinə tuş gəlib. Xoşbəxtlikdən güllə beton pildəyə dəyib. Kənd sakinləri bu cür atəş səslərini artıq öyrəşiblər. Ermənini Ağdərədən o tərəfə qədər qavıb keçirmişik biz. Könüllü orduda olmuşam. Ermənidən bu gün də qorxmuruq. Ömrümün axırına tam mən ermənidən qorxmayacağam. Atəşkəsin intensiv pozulmasına baxmayaraq kənddə həyat davam edir. Lakin bəzi sakinlər ehtiyatı əldən verməmək üçün qarşı tərəfin açıq aydın müşahidə edə biləcəyi ərazilərə çıxmırlar. Çünki bir neçə gün öncə Ermənistan ordusu mövqelərimizi atəşə tutmaqla yanaşı, həm də mülki əhalini hədəf alıb. İki balası var, bir ailəsi var. O günləri attılar, qılçına. Qılçına deyil, attığı yerdə dövçə qoyunu vardı. Qoyunun qabına deyil, qoyunun qana vardı. Özü yıxıldı arxın içinə, bax oğlanı, bax onu. Qarşı tərəf mövqələrinə 100 metr məsafədə yerləşən qapanlını əsasən iri çarxlı silahlardan atəşə tutur. Bunu evlərin damında və qapıların üzərində olan güllə izlərindən də başa düşmək olur. Hazırda Qapanlıda bir çox həyətlərdə, hansı ki Ermənistan silahlı qüvvələrinin mövqələrindən açıq aydın şəkildə müşahidə olunur. Bax, bu cür belə deyək, həyətlərdə sakitlik, sükut hökm sürür. Nəyə görə? Çünki əksər həyətlər erməni postlarından açıq aydın görünür. Ona görə də əhali öz əkin torpaqlarına çıxa bilmir. Kənd sakinlərinin dediyinə görə atəşkəsin pozulması son günlər daha da intensivləşib. Atışma bir həftə olar ki, daim illab intensivləşib, daha da çox atırlar. Çox, hələ son neçə ildə mənim ağlım kəsəndən bəri hələ bu cürə atmamışdılar da çox. Biz həmişə olaraq qovmuş, olaraq qaçıb. İndi onların dalında duranlar var, bunu hamı bilir, bütün dünya bilir ki, onların dalında duranlar var. Şimdi da onlar başını iş görmürlər, onların dalında duranlar var. Onlar əgər durmasa onların dalında, onların qabanı tab gətirənməzlər. Mövqələrimizin atəşə tutulması nəticəsində Milli Ordunun zabiti kapitan Elnur Cəfərov şəhid olub. O, Tərtərdə yerləşən mövqələrimizə açılan atəş nəticəsində həlak olub. Operatorum Samir ilə birlikdə zabitin şəhid olduğu Çiləbürt kəndi yaxınlığına yollandıq. Hazırda Tərtərin ən sonuncu kəndindəyik. Bura qırmızı kənddir və elə bizdən bir neçə 100 metr qarşıda da Ermənistan silahlı birləşmələrinin mövqələri dayanır. Bu kənd Azərbaycanın nəzarəti altında olsa da yaşayış yoxdur. Çünki Ermənistan silahlı qüvvələri tərəfindən bu kənd və burada olan əvvəlki evlər də aydın nəzarət olunur və müşahidə altındadır və mütəmadi olaraq bura atəşə məruz qalır. Elə gördüyünüz kimi burada olan evlərdə hər biri dağıdılıb, bəziləri yandırılıb. Bir sözlə, kənd bir xarabalığı xatırladır. Ərazi 1-ci Qarabağ müharibəsi zamanında partlamamış hərbi silah sursatla çirklənib, yəni burada tank və piyada əleyhinə minalara rast gəlmək hər an mümkündür. Qarşıya getmək isə təhlükəli olduğundan geri qayıtmağa məcbur oluruq. Hər halda bu, bir müxbir və operator kimi görəcəyimiz işin yekunu idi. Bir vətəndaş kimi isə sadəcə başlanğıcı.